Salam əziz şagirdlər, bugün biz sizinlə birlikdə dayım oğlu ilə birlikdəyik. Dayım oğlu adı Cavidandır, Ərizadə Cavidan, 8 yaşı var. Yəni, naya burada belə deyək də 8 yaşına keçib, əslində 7 yaşı var. İndi isə gəlin, mən bu günlərim ondan bəzi qaydaları, lüğətləri soruşacağım. İndi isə gəlin, başlayaq. Cavidan adın nədir? Cavidan. Deməli, gəl indi məsələn bəzi belə deyə sözlər soruşacağam. Meyvə. Meyvələr nə deməkdir? Fruks. Fruits. Fruks yox, fruits. Banan. Limon. Qarpız. Yemiş. Biraz ucadan de. Melon yemiş. Amma biraz ucadan deyəndə cavab. Bəli, deməli, ərik. Ərik nədir bizdə deməli? Aprikot. Pas, aprikot. Yaxşı, yaxşı, şaftalı. Şaftalı nədir? Şaftalı. Nədir şaftalı? Nədir şaftalı? Peach, ay sağ ol. Yaxşı, onda sən mənə de görüm. Alma. Armud. Aha. Armut nədir? Nədir armut? Armut, peyə. Narıncı. Narıncı deyirəm. Mandarin. Mandarin, orange. Sonra bizdə nə qaldı? Başqa nə qaldı Cavidan bizdə? Albalı gilas. Cherry. Biraz ucadan de. Ay, sağ ol. Ümumiyyətlə sözlər ucadan dedən de. Yaxşı, deməli bizdə qaldı. Çiyələk. Yaxşı. Qarağat. Qara rəngdə olurum. Blackberry. Yaxşı, sən mənə de görüm. Qarpızı yemişi dedik. Başqa nə qaldı bizə? Heç nə qalmadı. Tərəvəzlər nə deməkdir? Nədir tərəvəzlər? Vegetables. Tərəvəzlər, vegetable. Yaxşı, sən mənə de görüm onda. Pomidor, Cavidan. Pomidor. Tomato. Deməli, kartof. Kartof nədir Cavidan? Bəs biz dedik, bayaq. Sağlam ol. Aha. Yoxdur, bir pomidordur. Potato. Bu da getdi. Yaxşı. Düzgün otur. Ay sağ ol. Sən mənə de görün bəs. Badımcan nədir? Badımcan. Nədir? Eggplant. Kələm. Nədir kələm? Kəpic. Aferin. Sonra nə qaldı bizdə? Xiyar. Ay, sağ ol. Qukamba. Yaxşı. Rənglərə keçirik. Rənglər nə deməkdir? Colors. Bəs yaxşı. Biz de deməli. Qırmızı Cavidan. Red. Ay, sağ ol. Yaxşı. Mavi. Mavi. Göy, mavi, blue. Yaşıl. Yaşıl. Deyəsən yuxun gəlir, hə? Çəhrayım. Sarı. Çox sağ ol. Deməli. Bizə nə qaldı başqa? Bütün rənglər dedik, amma ağ qaldı. Ağ. Aha. Qara. Boz. Uzadan deyil, uzadan. Grey. Ay, sən Cavidan danışanda biraz uzadan danış. İndi gəl biraz dialoq quraq. Kim başlasın? Mən başlayayım. Sən başlamazsan, başla. Hello. Hello. How are you? How are you? Gələn yaxşısı mən başlayayım, nə deyirsən? Qı başlayayım. Hello, Cavidan. Hi. How are you? I am fine. And you?
Me too. I am fine. How old What's your name? My name is Agda. What's your surname? My surname is Azadel. Where are you from? I am from Azerbaijan. Where do you live? Denen. I have you. Where do you live? Baku. I live in Baku. Sağ ol. Yaxşı. Bu kadar. Bir tane sual kaldı. Ne tane sınıfta okursan. What's your grade? Grade 2. Belə, indi mən sənə bir iki tane qayda soruşacağım. Hazırsan? Qaydamız budur. Sualımız budur. EN haqqında nə məlumatın var? EN. Cümlədə görürsən, sözlərin qabağında EN. Bax, o nədir? Sözlərin başlanğıcında sait olanda EN. Samit olanda E. Aysel, nümunə. Nümunə göstər mənə. N apple. Nəyə görə sən ora N qoydun? Nəyə görə N qoydun? N-in. Çünki apple E ilə başlayır. Yaxşı, E-yə bir dənə nümunə göstər. E-yə. Məsələn, table-a nə qoymalıyıq biz? Table E. Sağ ol. Yaxşı, have got, has got. O haqda məlumatın var. Nədir? Vardır. Yaxşı, sən mənə de görüm, have got hansılarda olur, hansı şəxslərdə olur, has got hansı şəxslərdə olur? Has got. Şeyid. Have isə? Have isə? Qalan şəxslərdə olur, elə mi? Sağ ol. Məsələn, de görüm, mənim bir dənə bacım var. Mənim? I have. Apple nədir? Denən görüm, mənim qələmim var. I have pen. Sağ ol. Yaxşı, gəl biz bir də belə bir şey eləyək də. Elə bil ki, mən səndən soruşacağam bir də məktəb ləvazimatlarını. Qələm. Qələm nədir? Pen. Sağ ol. Ümumiyyətlə, sən mənə deyir məktəb ləvazimatları özü, ingilis sənə deməkdir. Subject. Nədir? School subjects. School subjects. Yaxşı, qələm, pen. Onu dedik. Karandaş. Pozan. Eraser. Xətkeş. Karandaş yana şərpli. Sağ ol. Karandaş yana da dedik. Bir də bizdə olacaq çanta, school bag. Yaxşı. Bir də sadəcə çanta. Bag. Sağ ol. Yaxşı, indi sən mənə de görüm, ingilis dilində. Denək ki, mənim adım Cavidandır. Denək görüm, mənim adım Cavidandır. My name is Cavidan. Yaxşı, mənə de görüm, sən elə bil ki, necə deyim. Elə bil ki, mən sənə cümlələr deyəcəm, onları tərcümə edəcəksən, yaxşı, mətnin şəklində. Denək ki, mənim adım Cavidandır. My name is Cavidan. Mən, belə deyək də, ikinci sinifdə oxuyuram. I am great too. Sağ ol. I'm great too. Yaxşı, denən görüm. Denən ki, mən Bakıda yaşayıram. Yox, sual yox. I am from? Yox, I live in Baku. Sağ ol. Denən ki, denən ki, mən ingilis dilini sevirəm. Mən ingilis dilini sevirəm. I love English. Bir də de. I love English. Sağ ol. Əsr language da artırmalıdır, amma olsun, necə istəyir, elə bilsin. Yaxşı, sən mənə de görüm, deməli, bugün mən ingilis dilini öyrənirəm. Yaxşı, o çətin oldu, qoy başqasını deyim. Denən ki, mən sarı, göy, bir də mavi rənglərini, sarı, göy, bir də yaşıl rənglərini sevirəm. My favorite color is sarı, göy, yaşıl. Yellow, blue,
And green. Ice sağ ol. Bu kadar. Aziz şagirdler, ümid edirəm ki videomu beğenirsiniz. Kanalıma abone olmağı, videolarıma like atmağı, videolarımı sonuna kadar izlemeyi ve istediğiniz bir video, istek bir video varsa buyurun yorumlarda qeyd edin, sizə köməkləyib bildirəcəm. Cavidan da sağ ol demək istəyirsən. Sağ ol. Sağ olun.